Hər vaxtınız xeyir olsun. Bu gün sadəcə 3 ərzaqla çox dadlı, yüngül desert resepti paylaşıram. Bunun üçün evdə kompotunuz varsa hazırlaya bilərsiniz. qarışım soyumadan isti şəkildə fincana əlavə edirəm Hazır olduqdan sonra soyuducuya qoyub 4 saat soyuyub bərkiməsini gözlədirəm. Soyuduqdan sonra baxa bilərsiniz, tam bərkiyib fincanın da rahatlıqla aralanır. Kənarları üçün kokosoxantısından istifadə edirəm. Bir az sirkləyib kokosoxantısı ilə üzərini örtürəm. Böylece artık hazırdır. Bu şekilde hazırlayıp başka bir kapağı yığırıyorum. Çox dadlı, yüngül bir desert alındı. Asanlıqla hazırlanır, az əziyyətlə, dadı isə mükəmməldir. Bəyəndinizsə siz də hazırlayın. Videomu izləyib rəy yazan hər kəsə təşəkkür edirəm. Sağ olun.